Bərdə rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat-axtarış tədbirləri ilə qanunsuz olaraq odlu silahlar və onların komplekti hissələrini saxlamaqda şübhəli bilinən rayon sakinləri Əvvəllər məhkum edilmiş Məhərrəm Əmraslanov və Rauf Bağirov saxlanılıblar. Məhərrəm Əmraslanovun yaşadığı evə baxış keçirilən zaman bir ədəd Kalaşnikov markalı avtomat silahı, 2 ədəd patron darağı və 53 ədəd patron Rauf Pağirovun avtomobilinin yük yerində bir ədəd TT markalı tapanca, bir ədəd patron darağı və 3 ədəd patron aşkar edilərək götürülüb. Bundan başqa Bərdə rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi tədbirlərlə narkotik vasitələrin qanunsuz dövrüyəsində şübhəli bilinən, əvvəllər məhkum edilmiş İbrahim Həsənov və Arif Quliyev də saxlanılıb. İbrahim Həsənovun üzərindən və idarə etdiyi avtomobildən 41 ədəd büklümdə qablaşdırılmış küllü miqdarda heroin, 16 ədəd cibrit qutusunda qablaşdırılmış marixuana tapıb bir pnevmatik tapancab və bir ədəd bankkartı. Arif Quliyevin üzərinə isə 45 qramdan artıq tiryək və 100 qramdan artıq marixu ana aşkar edilərək götürülüb. Şəmsstan Fikrətli Şamxal Cəlil oğlu və Dünya TV